Alo. Alo. Buyurun. Geceniz xeyir olsun Əli bəy. Geceniz xeyir. Əli bəy, bəyax bu danışanın səsinə qulaq asıram. Heç özü də bilmir ki, nə danışır, nədən danışır, dili lopuq çalır, qorxusundan danışa bilmir, ay belə, ay oradan gəldi, ay buradan getdi. Sən Azərbaycanın vəziyyətini görmürsən, Azərbaycan nə gündədir? Sən görmürsən ki, bu milləti göz baxa baxa qırıb öldürürlər. Azərbaycan xalqından bir soruşan oldu mu ki, sən kimi qoşduysan, kimi seçirsən, kimi düz şey eləyirsən? Efirdə kimləri dəstəkləyirsən? Azərbaycan xalqı ölüb ağlayan yoxdur. Bizim xalq deyilən xalq yoxdur. Qardaş, bizim xalqımız yoxdur. Çünki bizi bir qoyun kimi qabağına tullayıb, belə üzr istəyirəm, qoyun sürüsü kimi otarırlar. Siyasətdən güya ki, heç kim yana anlamır, qanmır, nəyə elədilər, nətər oldu, bu boyda şəhidlərimiz qırıldı. Nəyə görə? Nəyə görə? Nəyə görə? Biz qələbə çaldıq. Bilirsiniz, danışan da bir nətər belə ürəklə danışır. Mən o ölkədə demokratik ölkədir. Mən bir çıxıb sözümü deyə bilmirəmsə, şəhid analarına hörmətsizlik olunursa, şəhid valideynlərinə, yəni o, üzr istəyirəm, yekə qarınlar, o dövlət məmurları, o, heç nə demirəm, onların Allahın min bəlasına gəlsinlər ki, bu boyda millətin ahı naləsi onlardan deyil, aldığınız ah göydə asılı qalmayacaq, bir gün təpənizə yenəcək sizin. Nə aparacaqsınız bu dünyadan? Niyə bu millətə zülüm eləyirsiniz? Bilirsiniz nədir, Əli bəy? Buyurun. Millət qalxmalıdır. El gücü, sel gücü. Millət hamı bir olub qalxmalıdır ki, biz bezmişik belə yaşamaqdan. Nə qədər belə bu söz söhbət uzana, biz siz, yəni uzana, yəni hara gedəcək bu? Yəni millət özü də qorxur. Onlara da qınamayın, bilirsiniz nətər, elə bir şəraitdə yaradıblar, milləti təmiz psixoloji bir duruma salıblar ki, o durumdan da çıxmaq mümkün deyil. Eynən. Bilirsiniz, nəyə görə mən qorxmalıyım sözümü deməyə? Nəyə görə? Mən illa ki, kimsə nətər, mən görmürəm ki, nədirlər onlar? Xalqın qanını içəndirlər, qanı çəndirlər. Xalqın qanını içəndirlər, durub biri başlayır ki, belə, bizim millətdə birlik yoxdur onsuz da. Ermənilərə fikir verirsiniz, çuvanların da çiyin üstə gəzdirirlər. Amma bizim millətdə o yoxdur. O onu dedi, bu bunu dedi. Sarafandı radio. Mən maraqlıdır ki, yazırdılar ki, burada zəng vuran Ata Abdullayev idi. Hər kim idi ki? Bəli, onun səsinə çox oxşuyurdu. Onun səsinə çox oxşuyurdu. Siz görürsünüz, o danışır. Sözün bir məntiqi yoxdur. Məntiq tutamırsan, bu sözlərdə. Məntiq tutamırsan, siz deyirsiniz ki, belə, amma qəşək dediniz, onu. Yəni ki, belə, yəni mən özümü görürəm. Əlbəttə ki, xalq sizin kimlərini bilsiniz, nətər, yəni, nətər deyim, xalqın halına yanan lazımdır da. Şəhidlərimizin bu dəqiqə elə bir yerlərdə hörmətsizlik var ki, onların qəbiri götürməyib. Niyə şəhid atası çıxıb deməlidir? Niyə? Bunu görmürlər. Bunu parlamentdə oturanlar, yekə qarınlar üzr istəyirəm. Müftə yiyənlər görmürlər millət nə gündədir. Ani yazığınız gəlmir o millətə. Niyə insafsızsız? Qalxın da, qalxın öz sözünüzü deyin də. Nə qədər susmaq olar? Bu şəhid verən andaların dərdini nə ilə unutmaq olar? Nə ilə? Nədir onlar bir dənə vətənə qurban getdilər deyənə? Hansı kəriş bəlli dörü, nə olacaq, nə olmayacaq? Türkiyəni dəstəkləyirik. Ay, özümüz qalxmalıyıq. Bizim bir dənə bir şeyimiz var ki, bir pis bir cəhətimiz ondadır ki, biz kimlərisə köməyə çağırırıq. A, sən özün qalxmalısan ki, Rəbbim Rəsul Sübhanə Təkər Allah da bizə kömək olsun. O haqq yolunda biz də, yəni, haqqı deməyincə, sən haqqın qabağında zəlil olacaqsan. Batili görə-görə sən susursan, haqqı da demirsən. Ona görə də haqqın taxtalanır. Demokratik ölkə, biz demokratik ölkə döyülük. Biz demokratik ölkə döyülük. Nə yaman belə neçə milyonluq, 10 milyonluq ölkədə 3 milyon saysan, o Azərbaycanda insanlar yaşayır, o da səfil vəziyyətində. Əgər Ata Abdullayev idisə Zəhfran, onun özü də anlamır ki, onun özü də belə ümumiyyətlə hakimiyyətə xidmət edən ya hakimiyyətdə olan Azərbaycanda hər kəsin həyatı bir dəqiqə təhlükədədir. Hər kəs bir şəkildə
qorxu içində yaşayır. Niyə belə olmalıdır? Bəli, qorxu içindədir. Bəli, bəli. Onu hər kəs də duymalıdır. Hər kəs də belə, nəsə deyim, evlərə vurulan ziyan, Gəncəni vurdular, Bərdəni vurdular, tərtəri yerlə yeksan elədilər. Tam можно морковка сажать. Извините моё вот, ну, такое неадекватное слово. Nə qədər Azərbaycanlı yaşayır Rusiyada sizcə? Məncə çox. Çox. 2 milyon, 2 milyon yarım, 3 milyon. Yəni bax belə yığsan. Necə yaşayırlar orada? Vəziyyət necədir orada? Ay, bilirsiniz nətərdir vəziyyət. Yəni bilirsiniz nətərdir. Yəni çox acınacaqlı. Yəni bilirsiniz, yəni bir keçərək pulu qazanırlar. Yaxşı. Azərbaycandan baxanda Yəni bir ona baxanda biraz bax, nisbətən yaxşı yaşayır. Atal Abdullayev idi deyəsən deyir də bu o zəng vuran. Eşidir yəqin ki mən. Bəs orada Rusiyada acınacaqlıdırsa bu bizim soydaşlarımızın vəziyyəti, vətəndaşlarımızın. Görün Azərbaycanda vəziyyət nə gündədir ki, oradakı Ay, pis vəziyyətə qatlanırlar. Deməli, gör Rusiya dayananda gör Azərbaycan nə vəziyyətdədir. Sənin neftin olsun, qazın olsun, ölkədə bütün şəraitin olsun. Millətin səfir dirənci olsun. Niyə o işitmir ki, orada görən ki, çıxıb belə bir yataqlıq eləyir? Kişi sənə adını kişi qoyubsan. Düzəldəcəyi, hamısını düzəldəcəyi. Amma başqaları yaşaya bilmir. Yazıq cəmaat evinə çörək pul apara bilmir. Günə muza da, 5 manata da işləyənlərin hamısını tıxlayıblar evə. Niyə? Bunlar dəmir yeməlidir, daş yeməlidir. Niyə? Nəyə görə? Çıxsınlar, millət çıxsın. Belə nə olmalıdır, millət qalxmalıdır. Mümkünatı yoxdur, bu Azərbaycan milləti yazıq deyil. İşi yox, gücü yox. Aç fabrikanı, zavodu, aç belə nə bilim, hər şeyi. Hanı bu ölkənin neçə gizli sərvət yatır Azərbaycanın qucağında? Hanı bu sərvətlər? Bir dənə müraciət eləyəcəm. Bax, əzizən vətənlər, 1400 nəfər canlını izləyənlər. Gördünüz ki, o zəng vuran bəy, Dövləti, hökuməti dəstəkləyən deyir ki, sizə az adam baxır. Yəni, 1400 baxır. Gəlin bunu elə eləyək ki, əgər biz həqiqətən hakimiyyətdən narazıyıqsa, bu kanalı qaldıraq, 10.000, 20.000, 30.000 canlı baxsın. Onda bunlar bu cür belə rahat zəng vurub bura danışa bilir. Onsuz da belə də mənim suallarıma cavab verə bilmirlər. Amma hər kəs, əgər inanırsa ki, biz haqq söz deyirik, bir-birimizə dəstək verək, 1400 baxmasın, 14.000 baxsın, 20.000 baxsın, 30.000 baxsın. Bəli, bəli, bəli. Onda bəli. Biz göstərək ki, həqiqətən bu xalq rejimdən narazıdır. Bəli, bəli, bəli. Çünki bilirsiniz nətər, yəni bu belə yaşayış, səfir yaşayış ha vaxta kimi gedəcək? Yəni bu insanlar özlərinə qədər məntiqsiz, düşüncəsiz, geri zəkalıdırlarsa, yəni nətər deyim, biz oturaq, bizə kimsə gəlsin bizim əvəzimizə, bax bizim millətin belə bir, yəni çatışmayan cəhəti ondadır ki, hə, yəni Türkiyə. Türkiyədə bizə heç nə, yəni biz özümüz qalxmalıyıq, insan öz-özü halını düzəltməyincə, vallah, yaradan o halı düzəltmir. Eynən, eynən. Özündə yaradan birinci... o halı düzəltmir, yaradan deyir sizdən hərəkət, məndən bərəkət, qalxın öz sözünüzü deyir. Haqlı yıxsa haq bizi qorur, biz nədən qorxuruq? Mən Allahdan qorxuram, yerdə kimdir məni gəlib öldürən, qoy öldürsünlər, bir zana boşluyam, amma bilirəm haq yolunda ölmüşəm. Ay, nə qədər bunlar, üzr istəyirəm, kişilərdən də kişilik qalmayıbı? Bilmirsən danışır, bilmirsən nə danışır orada, nə... Nə bilim, bilim, baxıram, bilim, məntiqsiz suallar, belə bir, nətər deyim, mən uşaq idim, mən biləydim, mən eləydim, get. Yaxşı da, tutaq ki, 11 ay Elçi bəy hakimiyyətindən razı deyilsiniz. Hansı ki, 11 ay ərzində o 4 qətnamə ki, qəbul olunmuşdu Elçi bəyin dövründə, Qarabağı məhz ona istinad eləyib, Qarabağı, Dağlıq Qarabağı və yaxud Dağlıq Qarabağı da ala bilmədiniz. Yəni, 28 ildə milyardlarla pul gəldi dədə və oğul Əliyevlərə. O qədər milyardlar olmağına baxmayaraq, o 4 dənə Elçi bəyin zamanında qəbul edilən qətnamiyə rağmən Dağlıq Qarabağı alıb Azərbaycana qata bilmədiniz. Həmən gecə ilə siz deyirsiniz ki, mən prezidentimdən razıyam. Bu nədər prezidentdir ki, gecə saat 3-də Putin onu yatağından qaldırır 3-də. Gecə saat 3-də. Deyir ki, sən filan şeyə imza atmalısın. O da gecə saat 3-də cəmaatın yatdığı vaxtda Bakıya bir dənə bomba atırlar. O bombadan hamını oyadırlar. Sonra hər kəs ayılır.
görür ki prezident çıxıb efirə hazır vəziyyətdə durub, Putin deyir ki, oradan bir dənə imzala bunu. Unutdum ya onu deməyə, amma eşidir o adam məni. Bəli, bəli. Və Suriyanı Azərbaycana çevirən odur da, o gətirib Rus qoşunlarını Azərbaycana yığırsa, sabahları Azərbaycan Suriyaya çevirəcək. Onu mən yox, sənin dəstəklədiyin prezidentin o şəraiti, o zəmini yaradır. Vallahi ki, Azərbaycan millətində ürək qalmayıbdır. Hamı ölür, hamı qurulur, hamı belə, elə bir dərəcəyə çatdırıblar ki, insanlar özü, qazimiz özünü asır. Psixoloji durum keçirdi bu özünü asır. Niyə? Niyə? Niyə bu kasıbın balalarını qırırsınız? Vaxt gələndə uşaq pulları vermirsiniz. Üzr istəyirəm, deyirlər ki, kasıb niyə bu boyda uşaq dünyaya gətirir? Kasıbın vətənində kasıblar aldı da. Polat Həşimovun qarşısında, ruhunun qarşısında, onun anasının əllərini öpürəm, onun anasının əyaqlarından öpürəm. Belə bir gözəl oğul yetişdirib, general polkovnikimiz, həqiqətən də ruhu qarşısında baş əyirik. Səngər generalıydı, səngər. Yəni, bilirsiniz, yəni o qədər belə işdən o siyasət, yəni siyasi yürüdümləri belə, nətər deyim, aptalcasına, aptalcasına. Pis, yəni ki, onu uşaq olasan, görməyəsən, yəni, niyə bu millət haqqı, yəni, elə qorxurlar, elə şeyliklər ki, elə bilirlər ki, bu dəqiqə bunları, nə bilim, demokratiya ölkəsində yaşayıram, bəli, hüququmu tələb edirəm mən, mənim hüququmu tələb edirəm, mən də yaxşı yaşamaq istəyirəm, mən də o vətəndə yaxşı yaşamaq istəyirəm, niyə siz yaxşı, biri yaşasın, yesin, içsin, gəlsin, biri kasıb da yazıq, əllərə baxsın, günəmuz... Asfalt süpürsün, onun bunun əyağını süpürsün və hansısa, nə bilim, özündən belə, üzr istəyirəm belə, yəni, ağalarımıza təhqir olunur, hamısı da görürsən də Azərbaycanın vəziyyətini. Nüceni görmürlər bunlar, nüceni görmürlər, haqqı dəyəni tutub dama basırlar. Niyə? Niyə? Nəyə görə? Çünki öz millətimizdə də günah. Nə qədər ki, gözü yumulu belə olacaq, elə də bizi üzr istəyirəm. Nə tər istəyirlər, üzü... Tatarstan tərəfə də minif çapacaqlar, o tərəfə də, bu tərəfə də. Vso, millətin ağzı bir olmalıdır. Mənim iki əlim var, iki adamın ağzını yuma bilərəm. Elin ağzı torba deyil ki, bizə sən. Amma biz el gücü, sel gücü olmalıyıq. Biz durmalıyıq, biz öz haqqımızı, hüququmuzu, konstitusiyamızı tələb eləməliyik. Ki, biz də yaxşı yaşamaq istəyirik. Yeyin, sən də ye. Hamınız yeyin, məmurlar. Amma bizə də. Xalqı da düşünün. Xalq da yesin. Xalq da yesin, bəli, xalq da yemək istəyir. Nədir, sizin ağzınız onun kimi xalqın ağzı yoxdur, xalqın uşağı yoxdur. Niyə o kasıb uşaqları, niyə o şəhid uşaqları? Yox, mən sual edirəm. Bax, bu, o pulu tutaq ki, yeyirsiniz. Heç olmasa o pullara Bakıda villalar tikin, Bakı ölkəyə gələn bir neçə yüz milyard ölkədə dövriyə eləsəydi, hər kəs yaxşı yaşayardı. İnvestisiya eləmək, yatıstırmaq olar, investisiya eləmək olar, onunla da belə hər şey eləmək olar. Amma yox, qoy bu varlılar da özləri hər şeyi belə eləsin də, niyə elə hər şey elə mənim, yəni ki, belə bu xalqı belə bilirsiniz nətər, o qədər belə, nətər deyimi, savadsız yerinə qoyublar, o qədər gözəl kadrolarımız var ki, cavan kadrolarımız, gözəl kadrolarımız, onlara imkan yoxdur bu qoca qoltuqların əlindən. Yox, ey, elə bir öləndə də, o dünyaya gedəndə də, nətər deyim, kreslonun yapışıblar ki, kreslonu da dartıb aparmaq istəyirlər. İnanın ki, o dünya, yəni nəsə aparmaq icazəsi olsaydı, bütün yıldıqlarını da aparıb qoyacaqlar öz yanlarına. Gözü doymayan insan, nə qədər olur bu yazıqlara, kəsiflara bəs bir zülüm eləməyin də, zülüm Allah sevmirik. Zülüm edənlərə zülüm olunacaqdır inşallah. Allah güc eləyəcək, güc eləyəcək. Təşəkkür. Amma elə bir gözəl şəkildə eləyəcək ki, ilahi ədalət çaşmaz. O gözəl Rəbbimə qurban olum. Aytəkin bəy Türk xalqıdır, Türkiyədə yaşayır. O bizim halımıza, vəziyyətimizə ağlayır. Amma bizdə ki, danışanda da deyirlər ki, əy, danışır da, yəni belədir də, vso, qoy danışsın da. Danışmaq yox, yəni nə qədər danışasız da, güc birlikdədir. Bəli. Elə bugünkü mövzumuzda... Allah sizi qorusun. Əli bəy, mən sizi o qədər belə, yəni bəyək mən da, mən onu nevlənirdim, az qalırdım ki, çıxam o ekrandan onu beləcənə boğam tullayam, o yüzden tullayam. Ya beləcənə pulqıvır boğam tullayam, ya üzəm onu belə. Onlar bizə şərait yaratmır, biz onlara şərait yaradaq və bizim kifayət qədər söz bazamız və argumentlərimiz var ki, onların
lap başında duranı susturaq. Niyə biz onu söyüb bloklamalıyıq ki, geçsin desin ki, gördünüz, bizə söz çatdırmadılar və yaxud da ki, bizim dediklərimizi qəbul eləyə bilmədilər, həmən yox elədilər. Bizim kifayət qədər sübut faktlarımız, argumentlarımız var, söz bazamız var ki, onları dediklərinə burada normal şəkildə müzakirə aparaq ki, baxın, siz bunu dəstəkləyirsiniz, biz bunları deyirik, siz görmədiyiniz bunlar da ölkədə. Suriya, Liviya, bu dövləti, ölkəni biz çevirməyəcəyik. Məhz bugün sizin yürütdüyünüz siyasət ona doğru aparır ölkəni. Gəlin bundan əl çəkin. Bəli, bəli. El qalxmasa, el yatsa, bax belə də yəni ki, nətər deyim, yatmış deyir, insanın deyir, duruşu daha da təhlükəli olur. No, durun da, təhlükəni yaradın. Yəni qorxmayın, heç bir şeydən qorxmayın. Qorxmaq lazım deyil. Mən öz haqqımı tələb eləyirəmsə, hüququmu yəni hansı bir hüququmu tələb eləyirəmsə, bir yazıqdır bu ölkədə. Bu şəhidlər yəni qurban olum onların yatdığı torpağa. Yəni onların analarının qarşısında baş əyirəm. Yəni bilirsiniz necə ağrılı yerimizdə onlar bizim. Onlar bizim ən ağrılı, ən həssas yerimizdə onlar bizim. Yəni onlar o qədər mən bilmirəm hansını ağlayasam, bilmirəm hansına gözyaş tökəsəm. Amma bugünkü gündə yəni nətər deyim, xalqı incitməyin. Yəni öz sözünü hər kəs deməyə bacarır. Amma yaltaqlarla yox. İstəyir, deyir, Əli bəy üzr istəyirəm, aslanın erkəyə dişisi olmaz. Əlbəttə. Yəni, hər kəs bərabər hüquqlusa. Qorxmayasan öz sözünü deyəsən. Həcər kimi qeyrətli qadınlarımız var. Azərbaycan xalqı yəni ki, yetişdirib. Yəni bu, biz nədən qorxmalıyıq? Nədən? Nədən bu milləti siz, nətər deyim, belə ürküdüb, ürküdüb, ürkət ceyranlar kimi hərəsini bir tərəfə hər yara salıbsınız. Amma özümüz at oynadırsınız. Elə. Amma inşallah ki, Allah buna izin verməz. Allah böyük Allahdır, Sübhanətəl Kərim Allah hər şeyi gözəl görür. Qoy biləsinlər, endə sonda haqq öz sözünü deyəcək. Elədir, təşəkkür. Təşəkkür, sağ olun, var olun, sağ olun, sağ olun. Allah sizə razı olsun. Sağ olun.